La ilahe illallah Muhammedun Resulullah Aliyyun Veliyyullah Ali Veliyyullah. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil Alemin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina ve alihi tahirin. Velanetullah la a'daihim mecmeim min al-an ila likai umiddin. Ahmeduhu ve nesta'inuh. Rabbi şrehli sadri ve yessirli emri. Vahlul adeten min lisani. Yafkahu kovli sadakallahu l-aliyyul azim. Allah ibadet taatimizi kabul eylesin. Allah bizi hakiki oruç tutanlardan karar versin. Orucumuzu özüne layık inşallah kabul eylesin. Allah tamamen oruç tutanların, ibadet edenlerin, ibadetlerin, duaların, zikirlerin kabul eylesin. İnşallah çetinlikte olanlarımıza kömək olsun, xəstələrimizə şifayı acil inayet eylesin. İnşallah Allah Muhammed, Al-Muhammed xatirinə möminler özündən, möminlerden başka heç kimə mühtac eləməsin. Bizə rəhm eləməyənləri bizə müsallat eləməsin. Allah Muhammed, Al-Muhammed xatirinə dininə kömək olanlara kömək olsun. Dinin düşmənlərin tezliyicə məhvini abud eləsin. Ağamız İmam Zamanın zuhurunda təcil eləsin inşallah. İnşallah bugünkü günün duasından oxuyaq. Allahümme ec'alni fihi ala. Allahümme a'inni fihi ala siyamiha ve qiyamiha. Allah bu gündə, oruçluğun bu günündə mənə həm orucun özünü tutmağa, həm də namazın, bu günün namazların qılmağa mənə kömək olcunan və cənnibni fihi min həfəvatihi və asami və Allah məni bu gündə, bu günün bütün dərdlərindən, bəlalarından, xəstəliklərindən uzaq eləcindən və ərziqni fihi zikrək bi dəvami və vərzuqni fihi zikrəkə bi dəvami. Bu gündə, bu günün zikrin mənə qismət elə, amma bir devamı, davamlı şəkildə, yəni da dayanmasında, həmişə o zikr elə davam eləsin. Bir tövfiqi ki, ya hadiyyəl muzillin öz köməkliyi ilə, öz tövfiqi ilə ki, zəlalətə düşənləri hidayət eləyən Allah Ta'ala. Əbu Həmzi Somalidə qalmışdıq, deməli o yerdə ki, dedik, Həzrət buyurur ki, sənə gələn ümid yollarımın hamısı açıqdır və sənin o fəzilət seçmələrin ümid edənlərdən ötəri, hamısından ötəri də mənahilər rəza eləyək ki, mutraətən ümid yollarının hamısı açıqdır və istianətə bifaldikə limən əmmələkə mübahətən və o adam ki, ümidi var, arzusu var, sənin fəzilət çeşmələrindən istifadə eləsin. O da nədir? Onun da yolları, o çeşmələr də açıqdır. Və əbvabə dua eləyikə lissarixinə məftuhətən və o fəryad eləyib dua eləyənlərin də hamısının deməli, üzünə sənin qapılarında açıqdır. Kim istəsə, dua eləsə, Allahın qapısı açıqdır. Xüsusən Ramazan ayındakı şeytan da bağlıdır. O duaların, əməllərin gedib Allahın qapısına, dərgahına çıxmağına daha nədir? Daha rahatçılıq vardır. Çünki şeytan mani ola bilməyəcək. Nə qədər şeytan bağlıdır. Həzrət Rəsulullah da deyir, o Şəbaniyyə xütbəsində deyir, Allah bu ayda şeytanı bağlayıb, amma da öz əlüzlə şeytanı açıb, neynəməyin, buraxmıq. Bəli. Və bu abəd dua eləyək həsmi sarixinə məftuhətən və ələmə ənəkə lirrazi bi məvzi icabətin və lilməlhufinə bi mərsədi iqasətin. Allah, mən də bilirəm ki, sən elə bil bir növ bir yerdə diyanmısan, kəmində diyanmısan ki, biri sənə ümid eləsə, ümid var olsa, onu icabət eləyəsən, biri sənə tərəf üz yətirsə, sən onu qəbul eləyəsən, bax, elə oturub elə bir bizim sadə dildə desək, bunu gözləyirsən. Və rıza bir qəzaikə ivəzən min mən il baxilinə və mən tuhədən əmma fi əydil müstəsirin. Və bütün bunların hamısının müqabilində sənin bir razılığın
ələ gətirmək və o razılığı ələ gətirməkdən ötürü də heç kim nə paxıllıq edə bilmir ona, nə heç kim qarşısını ala bilmir, ya məsələn ona mani ola bilmir. Bir dənə iş qalır mənə, mən bir dənə oruçdan bəndə, mən bir dənə namaz qılan bəndə bir formada istəyəm ki, Allahın qəbulun, Allahın dərgahına səsim çata, o da onu oradan mənə o istədiyimi verə, ona heç kim mani ola bilməz. Həzrət Rəsulullah əleyhissalama vəsiyyətlərinin birində deyir, ər-rizqü la təcürruhu hirsə hərisin və la təmnəhu kurhə karihindir. Yəni, ruzu bəhsi var, ruzu məsələsi var, heç kim nə onu tamaha çəkə bilməz, heç kim də onun qarşısını ala bilməz. İnsana Allah bilən ruzu verəcək, ruzu ona açıqdır, o ruzudan o istifadə edəcək. Bu adam nə qədər tamahkir olsa, ondan artıqın cəzb eləyə bilməyəcək. Və bu adamın nə qədər də düşmənləri olsa, o ruzunu, buna gələn ruzunu, buna ayırılan ruzunun qarşısını ala bilməyəcəklər. Ona görə layəcür ruhu, hirsə hərisin və layəmnəhu kurhə qarihin. Burada da buyurur ki, deyir, o sən ki başladın, mən fəzilətindən istedim, sən də istedin, başladın. Ondan mənə əta eləməyə, ondan mənə verməyə, heç paxıllıq eləyən ona paxıllıq eləyə bilməyəcək və heç kim də onun qarşısını ala bilməyəcək. Və ənə rahilə ilə ki, qərib ol məsafə, sənə tərəf gələn köçü gəlir sənə tərəf, rahilə, qafilə ki gəlir. Yol ki gəlir, qərib ol məsafədir, yaxın məsafədədir, çox uzaq məsafədədir. Anni keçən dəfədə dedi ya, izah sələkə ibadı ənni, inni qərib ol. Allah demir ki, çağırın, bərtdən çağırın, mən gələcəm. Yoxsa Allah çox yerə deyir ki, nəcva eləyin, belə ürəyizdə deyin. Görürsünüz, məsləhət görmürlər, adam elədiyi günahı dilinə gətirsin, bərtdən desin. Laldınməz özünlə Allah arasında həll elə, xəstəliyində oldu da cəmaati bezdirməcələ, özünlə Allahın arasında elə danış sözü Allaha deyilən, əgə varsa. Yoxsa ona çatırsan, buram ağrıcı, ona çatırsan, olan ağrıcı, buna deyilsən, susamışam, buna deyilsən, azmışam, cəmaat da sənə görəndə qaçıb gizlənir ki, indi görürsən, o qədər dərddən danışdı, biz də dərddə olduq. Hə deyir, bu demə, Allahın bəndələrinə deyəndə, onsuz bilirsən bu bəndə, bunu malicə eləyə bilməyəcək. Buna şəfa verə bilməyəcək. Mən əslə Allahdan bəndiyə şikayət edirsən ki, Allah mənə xəstələndirir, ya Allah mənə malicə eləmir. Deyə həkimin özünə də, həkimin özü ilə xəlvət elə, həkimin özü ilə danışılan, həkimin özünə dərdüyü bildiricin. Əlbəttə o sənin dərdüyü bilir, istəyir sən özün danışasan. O sənin dərdüyü bilir, sadəcə özü istəyir ki, sən danışasan ona. Gözdən gedirsən həkimə, adı həkimləri, aparata salır, uzaya salır, nəm nə edir, MRT edir, şey edir, sonra gəlir, deyir, hə, indi özün de görür, nə olub. Yaxşı, Allah bilir, amma özün deməlisən. Və Allah bəndələrinə nə eləməkinə, deyib bunların başını ağrıtmakinə. Allah yaxındadır, qərib ol məsafədə, ənə rahilə eləyək ki, qərib ol məsafə. O yox ki, sənə tərəf gəlir, Allah o çox məsafəsi, az bir məsafədir. Və ənə rahilə ilə kərib, məsələn, və ənəkə la təhtəcibu ən xəlqik. Və bunu da bilirik ki, Allah həm məsafə yaxındır, həm də heç vaxt sən məxluqatından hicablanmazsan, yəni məxluqatından gizlənməzsən. Sən məxluqatın gözünün qabağındasan, amma bəsirət gözünün qabağında. Üləma bəhs edirlər, tohid bəhsində deyirlər, Allahın zahirlik və Allahın yaxınlıq bəhsi. Allahın zahirlik, yəni Allah insana yaxındır və Allah insan, yəni Allah insan üçün məsələn təcəssüm eləyə bilər hər hansı bir formada. Cavab verirlər, deyirlər, Allahın bizim nəzərimizdə uzaqlığı onun yaxınlığındandır. Onun da görünməməsi onun görünməsinin şiddətindəndir. Onun bizim yanımızda məsələn, uzaq görməyimiz yaxınlığının şiddətindəndir, çoxluğundandır. Yəni Allah o qədər yaxındır ki, biz onu yaxında görmürük, gedib uzaq, ona görə uzaqda axtarırıq. Allah o qədər aşkardır ki, məxluqatında, hər bir yerində, surəti nəqçində hər kim görməyə nəqqaşını, vahibi surət onun gözsüz yaratmış başını. Biz Allah'ı o qədər bu təcəssüm eləyib,
aşar şekilde, şiddetle aşar edip, haddinden artık aşar edip, ona göre biz o aşarlığın çoxluğundan ne eləyə bilmirik? Allah'ı batında aktarırıq. Və yaxınlığının çoxluğundan Allah'ı uzaqda aktarırıq. Elə bilirik ki, Allah burada olmaz. Ama ne deyir? Allah yaxındadır. Və Allah da heç kimlə və ənəkə la təhcubə ən xəlqik. Heç vaxt xəlqindən hicablanmamsan. Heç vaxt xəlqindən nə deyir? Sən gizli deyirsən, illa ən yəhcubəhum əl-əmalu dünəkə. Hə, olur belə bir şeyler. Allah ilə bəndə arasına fasilə düşür. Amma bəndənin əməlləri o fasiləni yaradır. Önlər dedi ki, inna Allah yəhulu beynəl məri və qəlbi. Allah insanın qəlbi ilə özünün arasına da gəlib girə bilir. Hə, bəzən də insanın əməlləri nə olur? Allah ilə özünün arasında hicab olur. Allah ilə özünün arasında hasar olur. Da o əməlindən Allahı görmək olmaz ki. O əməlindən Allaha yaxınlaşmaq olmaz. Sən bıraxmazlar sən ora. Bəzi idarələr var, bəzi yerlər var, bəzi ictimai yerlər var. Laf belə, məsələn, məsciddər, Hüseyniyələr, elə əksəriyyəti durasan adam hər hansı, məsələn, çirkili paltarla, palçıqlı paltarla göstün, bıraxmazlar sən onu. İstəyə dəməzsən, şu Allahın evində sən belə gəlmişsən, mən belə gəlmişim. Güt, sən də bir təmiz paltar gedə, palçıqlamağa gəlməmsən ki. Eyni ilə onun kimidir. Hərə, hər geyimlə, hər yerə gedə bilmədiyi kimi Allahın yanına da hər insan ilə hər bir formada gedə bilmir. Gərək biraz nə olsun? Biraz bir fikir versin bir geyiminə, danışığına, ondan sonra ədəb qaydalarına ruhun bir balaca təmizləsin. Ondan sonra Allahın məhzərinə düşə bilsin. Həfəs Allah qapısı açıqdır. Amma bir dənə nə olur? İnsanların öz əməlləri Allahı insana hicablandırır. Allahın elə bil Allahla öz arasında fasilə yaradır. Amma ondan sonra insan dönür qeyri-ilahiyə. Qeyri-ilahiyə, hə, Allahdan başqasına tərəf gəlir. Hətta bəzən gəlir Allahdan başqasına tərəf bir vəziyyətə çıxır. Onu nədir? Elə Allah miqdarında bilir. Allah qədərində bilir. Ki gəlib insanlar Quran-ı Kərimdə deyir, həvai nəfslərin özlərinə Allah qərar verirlər. Bitləri Allah qərar verməyiblər. İnsan bu gün dünyanın ən böyük proqramı, ən böyük problemi Allahı yaxşı tanımamağına görə. Və müşkillərin çoxluğu Allahın ikinci dərəcədə qaldığına görə. Hamı birinci dərəcə, ikinci dərəcə, üçüncü dərəcə ceylər çıxardıb ortalığa elə fikirləşir ki, onlar bunlara nicat verəcək. Amma əsr xilaskar, əsr munci qalıb qırağda. Yaradan o Rəbb, o çörək, o verir, suy verir, havan o verir. Amma insan gedir başqasının dalıcını gəzir. Şeytanın dalıcını gəzir. Şeytan insana nə verib? Heç nə verməyib. Şeytan insandan ancaq alıb. Alıb şeytan insana verəcək. Nə verəcək? Bir şey verəcək ki, ona malikdir. Əl-Əl-İslam buyurur, Vəttəxəzu şeytanə li əmrihim milaka. Siz şeytanı özünüzə bir dənə axsaqqal seçmişsiniz. Ha, o da sizə pay verəcək. Vəttəxəzəhum ləhə əşrakə. Şeytan da sizə gələcək, öz mülkündə şərik edəcək. Şeytanın payı var insan üçün. Şeytanın mülkü də əlində olanı cəhənnəmidir. Cəhənnəmindən verəcək. O şey ki, sənə od verəcək, cəhənnəm verəcək, gedir sənə onu dalıcaq. Amma o şey sənə su verir, həyat verir, gözəllik verir, səadət verir, əbədiyyət verir, ona asıl olursun. Və qəd qəsəd duyəkə bir tələbəti və təvəccəh duyəkə bir hacət. Allah, mən istəklərimlə sənə qəsd eləmişəm, istəyirəm sənə qarşıva gələm, sənə yanıva gələm. Və təvəccəh döyləyik ki, bir hacəti, bütün ehtiyaclarımla da hamısının sənə yönəlmişəm, üzümü sənə tutmuşam. Və cəl təbii ki, istiqazəti, bütün yalvarışlarımı və bir duayı ki, təvəssülü, yalvarışlarımı, razı niyazlarımı, istiqasələrimi hamısını sənə qərar vermişəm. Və dualarımın, təvəssüllərimin də hamısını neynəmişəm? Sənin tərəfə yönəltdirmişəm, min qeyri istihqaqın li istimaikə minni. Amma bunların ki, hamısını mən sənə tərəf yönəltmişəm, duam sənə tərəf, ondan sonra istiqasam sənə tərəf,
Ondan sonra çağırışım sənə tərəf, fəryadım sənə tərəf, ümidim sənə tərəf, arzum sənə tərəf. Amma gör nə deyir? Min qeyri istihqaqın. Min qeyri istihqaqın. İstimai kəminli. Amma mən haqq eləməmiş, amma sən bunları məndən işitəsən. Yəni mən o bəndə deyirəm. Onu qazanmamışam, onu o dərəcəyə çatmamışam. Sən neynəsən? Mən bu qədər istədiklərimin hamısını verəsən. Vəla istizabin, nə də ki, ləhfikən. Məni, deməli, bağışlayasan, istizabət eləyəsən. Bunları mən haqq eləməmişəm. Amma yenə neynirəm, sənə tərəf yönəldirəm bunlarını mısın? Bəlli səqədi bir kərəmik. Çünki sənin kərəmi və arxancılığın var. Bilirəm, bu mənə düşmür, bu məqam mənə düşmür, bu yer mənə düşmür, bu bağışlanmaq mənə düşmür, bu cavab mənə düşmür. Amma sənin kərəmi və arxancılığın, lissi qətibi kərəmik, sənin kərəmi və arxancılığın var. Və sükuni ilə sidqi vədik və sənin o verdiyin vədələrə ki, on əstə cibləkum, çağırın məni, mən də sizi eşidim, ona mənim sakinliyim var. Arxayıncılığın var ki, sən neyin etsən, cavab verədsən və ləcə ilə imani bir tövhidik. İnşallah qismət olar gələn dəfələrdən. Allah Mühəmməd, Ali Mühəmməd xatırına bizi bəyəndiyi bəndələrdən qərar versin. Allah oruclarımızı, namazlarımızı inşallah qəbul eləsin. Mühəmməd, Ali Mühəmməd xatırına tamamen müminlerin, müşkillerin həll edəsin, çətinliklərdə olanlara nicat versin, Allah düşmənlərimizi tez-tez məhvin avud eləsin, ağamızın zuhurun təzir eləsin və səlamu aleykum və rəhmətullah və bərəkatuhu. La ilahe illallah Muhammedun Resulullah Aliyyun Veliyyullah Ali Veliyyullah.